Herkese salam, kanalıma hoş geldiniz. Yepyeni bir video ile yine sizlerleyiz. Türkiye'nin tanınmış mühendisi Alişan'ın aktrisa hayat yoldaşı Buse Varol'dan yepyeni görüntüler geldi. Instagram sayfasını aktif kullanan Buse Varol sosyal medya hesabında Alişan'la yeni bir fotosunu paylaşdı. Həmin görüntülər izləyicilərin marağına səbəb oldu. Paylaşıma qısa zaman ərzində çox sayda bəyəni və şərh gəldi. Söz gedən fotonu təqdim edirik. Buyurun izləyin.